yanınıza Amerikan bu axmaq xidməti olan axmaq deyiləndə, yəni daha doğrusu ən passiv, ən zəif, ən belə deyək də arxain işçiləri olan bu xidmətdən istifadə etməyi arzulayıram. Hamınız bir gün bu xidmətdən, videoya baxan hər kəsə arzulayıram bu xidmətdən istifadəyi. Bu nədir? Bu Amerikada DMV, yəni bəzi ştatlarda RMV, yəni Department of Motor Vehicles ya da ki Registration of Motor Vehicles adlanan bir dövlət qurumudur. Bu hansı ki bu xidmət maşını alanda registrasiya eləməyə kömək eləyir və ya nömrə almaq üçün, yeni ID almaq üçün, yeni prova almaq üçün, yəni driver license almaq üçün xidmət göstərir. Çox arxain bir balaca başlıq verəcəm, çox sizi arıtmayın. Videomun mövzusu Amerikada xüsusi, yəni special plate. Mən 1960-cı ilin Turgut yazısı olanını aldım Kaliforniya ştatı üçün. Artıq Turgut ikinci başqa bir Turgut Amerikaya gəlsə özünə başqa bir ad seçsin ya da ki Turgut 1-2 falan belə bir şey seçsin, seçə bilər. Nəsə, içəri girirsən, birincisi bura çox növbə olur, dəhşət həddən çox növbə olur və bura gəlmək üçün məsləhət görürəm ki, appointmentdən gələrsiniz. Appointment mən baxdım dekabr ayına idi, hal-hazırda noyabr ayı olduğu üçün mənə sərf eləmədi və gəldim növbədə dayandım. 2 saatdan çoxdur ki, burada növbədəyəm və artıq növbədə keçəndən sonra içəridə arxain işləyən işçilər gedirsən əlində kağızdan How may I help you? Yəni, çox arxain işləyir. Yəni, götürdü, kompüterini söndürdü, gedib nömrəni arxadan gətirmək üçün. Kompüterini söndürdü, nə bilim, şkaflarını bağladı, bir dənə də kök arvaddır. Nəysə, yəni, burada şey eləmək istəmirəm, yəni, köküyün, arıqlığın buna aidiyyəti yoxdur, amma çox arxain hərəkət edirlər, tək bu deyil. Hətta bir dəfə mən burada video paylaşmışdım, orada altına da bir nəfər yazmışdı ki, özü də Amerikada yaşayan ən axmaq xidmətdir, özləri də bilmir nəyə qulluq eləyən, elə bir düzgündür həqiqətən. Nəsə, getdi nömrəmi gətirdi və hal-hazırda nömrəmi də götürdüm, mən maşınıma bağlayıb sürəcəm. Ümumiyyətlə, 6 ay maşının nömrəsiz sürmək olar, hansı ki belə hal-hazırda nömrəsizdir maşınım. Deməli, mən maşını alandan sonra sifariş verdim. 50 dollara ya da ki 100 dollara, bu nömrələr 50 dollara sifariş veririk. Bəzi ştatlarda çoxdur. Mən Bostonda olanda ardısa 200 dollara yaxın pulum çıxmışdı nömrə sifarişinə. Və nömrəni sifariş verdim, onlayn sifariş verdim. Boston, Massachusetts ştatında amma gedib birbaşa belə növbədə gözləyib sənə kağız doldurmuşdum, yəni form doldurmuşdum ki, hansı nömrələri istəyirəm, 3 dənə seçim verə bilərsiniz. Yəni ştatdan ştata fərqlidir, ona görə bir balaca ətraflı məlumat verim. 3 dənə seçim şey eləyə bilərsiniz, məsəl üçün Turgut istəyirsən, ya Turgut olmasa, yəni götürülübsə hansını istəyirsən, Turgut 1, götürülübsə Turgut neçə istəyirsən, 5, nə bilim, 555, nə istəyirsənsə seçir, 3 dənə seçmişdim, amma yadımda deyil nə nömrələri seçmişdim və nömrələr orada da Turgut yazısını götürdüm. Burada orada da eyni xidmətdir, yəni nömrəni sifariş verəndən sonra. Amma orada ikinci nömrəni registrasiya üçün pul ödəmişdim. Burada onu ödəmədim. 50 dollar pis yox. Orada amma 80 dollara qədər şeyə pul ödəmişdim. Və nömrəm gün olmayan yerə çıxmaq istəyirəm. Və nömrəni onlayn sifariş verdim. Yəni DMV-də, yəni Google-a yazsanız ki, special plate. Yəni, özü çıxacaq, hansı ştatı yazırsınızsə, özü çıxacaq. Special plate seçdim, orada nömrəni seçdim və dizaynı seçdim, hansı dizayn istəyirəm, palma ağacı istəyirəm, bizə qabağına palma qoya bilirsən, nə bilim, uşaq əli qoya bilirsən, ürək qoya bilirsən, nə istəyirsən qoya bilərsən, bu səndən asılıdır, yəni şəkilli, yəni pulunu ver, nə istəyirsən elə, mən onları eləmədim, elə klasik, bu 1960-cı ilin klasik nömrəsidir, elə bunu aldım. Və nömrəni oradan sifariş verəndən sonra mənə e-mail gəldi ki, nömrən hazır olduqda sənə mail vasitəsilə, yəni poçt vasitəsilə kağız göndərəcəyik və həmin kağızı gətirib DMV-yə gəlsən, həmin kağızla birlikdə həmin kağızı verib nömrəni götürə bilərsən və mən pulu həmin o DMV-də sifariş verəndə, web saytda onlayn sifariş verəndə 50 dollar pul ödədim və kartla ödədim. Vəsio, gözlədim, 2 ay yarım, 3 aya yaxın idi gözləyirdim və artıq nömrəm gəldi, mail gəldi və dünən gəlmişdim, veteranlar günü idi, bugün gəldim və növbədə gözlədim, 2 saada yaxın gözlədim və nömrəmi
heç bir problem olmadan bu nömrəmi də verdilər və registrasiya kağızı olan bura qoymuşam. Üstünə yapışdırmaq üçün ili 2019-un hansı ayıdır falan, avqust yazılıb burada. Avqust bu yazılıb, nə bilim, registrasiyası zadı, registration kağızı zadı veriblər, yəni. Bunu vermək üçün sizə, yəni mən bura DMV-yə gətirdiyim kağız, birincisi mail vasitəsi ilə mənə gələn, yəni nömrənin hazır olması barədə gələn maildir, yəni poçt vasitəsi ilə gələn. İkincisi maşının registrasiyasıdır, hansı ki maşını alanda sizə registrasiya verir, yenə də bu orqan verir, onu gətirirsiniz, balaca bir kağız idi, bəziləri böyük olur, bəziləri balaca olur. Bir də üçüncüsü də ID, yəni vəsiqə, drive license də ola bilər, real ID də ola bilər. Bu üçünü gətirib nömrəni götürə bilərsiniz. Bu qədər, inanıram ki, özünə nömrə sifariş vermək istəyənlər, yəni çox adam görüb yəqin ki, Amerikada azərbaycanlılar öz adlarını ya da ki, Azərbaycanın hansısa bölgəsinin adlarını yazırlar. Bu da yəni necə alınır və nə qədər məbləğ ödədim bunu göstərir və 50 dollar ödədim, cəmi 50 dollar ödədim və nömrəni götürdüm. Bura məsələn başqa bir şey də yazdıra bilərdim, yəni nə istəsəm yazdıra bilərəm. Bu qədər. Güman edirəm kömək olacaq bu video. Məlumatlı verici videodur yəni təbii ki. Yəni məlumat almaq istəyənlərə kömək olacaq və məlumat vermiş oluram. Nəysə, bağlaya bilmədim. Çox sağ olun videonu izlədiyiniz üçün təşəkkür edirəm.